Azərqaz İstehsalat Birliği sayğacıların sərfiyyatının uyğun hesablanmadığı ilə bağlı açıqlamaya aydınlıq gətirib. Açıqlamada qeyd olunduğu kimi, söhbət istismar müddəti bitmiş qaz sayğaclarından deyil, dövrü dövlət yoxlanışı üçün açılıb götürülən sayğaclardan gedir. Bunu Oxu-Azı açıqlamasında Azərqazın mətbuat xidmətinin rəhbəri Ceyhun Səfarov bildirib. O deyib ki, mövcud qaydalara görə 5 ildən bir əhali abonent qrupunda məişət qaz sayğacıları dövlət yoxlanışı üçün açılaraq götürülür və yerinə yenisi quraşdırılır. Qurumun mətbuat katibi ikinci məsələyə də aydınlıq gətirib. Onun sözlərinə görə, sayğacıların ümumiyyətlə istifadəsi müddətində onların iş prinsiplərində qüsurların yaranması mümkündür. Dövlət yoxlanışı zamanı heç də sayğacıların hamısı saz vəziyyətdə çıxmır. Onların iş prinsiplərində qüsurların olması təcrübədə də özünü göstərir. Lakin bu heç də sayğacıların sərfiyyatı artıq qeydə alması mənasını vermir. Yəni, açıqlamada qeyd olunan qüsur sayğacın artıq sərfiyyat qeydə alması anlamına gəlmir deyə o sözlərində bildirib.